Salam aleyküm. Xoş gördük hər birinizi. Bağışlayın, sizləri narahat eləyirəm, amma çox xahiş edirəm ki, hər bir kəs mənim çıxışımı dinləsin və hər bir kəs xahiş edirəm ki, təkrar paylaşım eləsin. 2 gündür ki, Günay Ağamalıyeva çıxıb sosial şəbəkədə müsahibə verərək bildirir ki, uşaq pulu verilməsin, uşaq pulu verilərsə analar pis örgənər, nə bilim, ailələr işləməz, hər bir qadın işləməlidir. Mən başa düşə bilmirəm. Mən özüm qazıyam. Bu günə qədər 150-yə yaxın qazi intihar eləyərək həyatına son qoyub. Maddi və mənəvi dəstək görmədiyinə görə sizin kimi millət vəkilləri boş-boş orada otura-otura görmədilər. Amma mən paylaşım elədim ki, sizinlə bağlı tənqid elədim. Sizlər mənə sifarişlər və təzyiqlər göndərirsiniz ki, əgər bu paylaşım dayandırılmasa, bu paylaşım silinməsə, birbaşa lazımi tədbirlər görünəcəkdir. Hörmətli ölkə başçımız cənab prezident İlham Əliyev, millət vəkili Günay Ağamalıyeva vətəndaşların öz rayonu üzrə, öz seçili dairəsi üzrə vətəndaşların problemlərini işıqlandırmaq əvəzinə, onları Milli Məclisdə lazımi orqanlara, qurumlara göndərməyə əvəzinə orada qeyd edir ki, uşaq pulu verilməsin və s. və s. Qadınlar geçsin, hamısı işləsin. Körpə balası olan bir xanım və yoxsulluq içində yaşayan bir vətəndaş, belə içi özüm qarışıq deyirəm, necə işləsin? Mən özüm vətən üçün canımı qoymuşam və 2024-cü ilin oktyabr ayından əliliyim dayanıb, heç bir yerdə işlə təmin oluna bilmirəm. Qalmışam məhkəmələrdə və sürücülük vəsiqəmdə hal-hazırda yoxdur. Məhdudiyyətə girib, heç bir işlə işləyə bilmirəm. Adicə məni kompozitə qədər işə götürmürlər. Sistem atqaz verir ki, əmək qabiliyyətin yoxdur. Mən gələcəyim canlı verən insan bugünkü gündə hər hansı millət vəkilinə diqqət və qayğı görməyəndə, bəzi qurumlardan diqqətsizlik görəndə, qayğısızlıq görəndə bizlər çox üzülür. Ona görə ki, sizlər hər zaman çıxışlarınızda vətəndaş xalqın qulluqçusudur. Hər bir vətəndaş xalqın yanında olmalıdır. Amma sizin tabiçinizə, sizin təyin elətdiyiniz Milli Məclisdə oturan bəzi millət vəkilləri xalqın rifahının yaxşılaşdırılması üçün, onun problemini işıqlandırmaqdan ötürü, Milli Məclisə çıxıb danışmaqdan ötürü ki, falan rayonunda, falan kənddə falan problemlər var. Amma nədənsə bugünkü gündə bir qaziyə təzyiqlər olunur ki, çıxışları siləsən və mənim şəklimdə götürəsən oradan. Əks halda səni aradan götürəcəyik. Xahiş edirəm, aidiyyəti qurumlar və Azərbaycanın qeyrətli bacıları və qardaşları, əmləri və dayıları. Əgər mənə hər hansısa bir şey olarsa, bilin ki, Günay Ağamalıyeva tərəfindən oldu. Və yaxud da tutularamsa, və yaxud da getdiyim yerdə məni maşın vurarsa, və yaxud da narkotik vasitəsi ilə məni ilişdirib tutularlarsa və s. və s. və s. Bunu mən ümidvaram ki, çox hörmətli Vilayət Eybəcov cənabları heç vaxtı izin verməz ki, hansısa vətən müharibəsində, vətən uğrunda canını verən qazi üçün bu hərəkəti addım atanlar barəsində yol verir. Çünki hörmətli Vilayət Eybəcov cənabları hər zaman şəhid ailərinə və Qarabağ qazilərinə diqqət və qayğı göstərmişdir. Ona görə də hörmətli cənab prezidentimiz başda olmaqla cənab nazir Vilayət Eybəcova dərin təşəkkürümü bildirirəm. Ümidvaram ki, müraciətim aidiyyəti üzrə göndərilər və eşitdilər və ölkə rəhbərliyi tərəfindən və prezident administrasiyası tərəfindən də bu video izlənərək yüksək səviyyədə qiymət verilər. Milli Məclisin deputatı barəsində də qanun çərçivəsində tədbir görünür. Diqqətiniz üçün minnətdarım.